Azərbaycanlıların İran'a səfərləşməsində yaranan əngellər artmaqda davam edir. Xəzər xəbərin məlumatına görə bu hal son zamanlar İranın anti-Azərbaycan yönümlü kampaniyasının tərkib hissəsinə çevrilib. Almaniyada yaşayan 26 yaşlı Azərbaycan vətəndaşı Səfərli Fərid fevralın 20-sində keçmiş qrup yoldaşı İranlı xanım ilə görüşmək üçün 2 həftəlik İstanbul'a yola düşüb. Lakin qrup yoldaşı İranlı xanım görüşmək üçün Türkiyəyə gəlməyib. Ona görə də Fərid özü İran'a getməli olur. Valdeyni Dilara Əskərova deyir ki, oğlu tələbə yoldaşı ilə görüşəcəyini deyib və gedib. İranə gedəndən sonra isə onunla əlaqə tamamilə kəsilib. Valdeyni Dilara Əskərova guman edir ki, oğlu İranda saxlanılıb. O, oğlunun tapılması üçün müvafiq dövlət qurumlarına müraciət etdiyini də bildirib. Məsələ ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyindən Xəzər xəbərə bildirilib ki, quruma Fərid Səfərli barədə məlumat daxil olunub. Hazırda məsələ ilə bağlı araşdırma aparılır və bu istiqamətdə lazım addımlar atılacaq. Qeyd etdik ki, Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən vətəndaşlara zərəri olmadığı təqdirdə İran'a səfər etməmək, səfər edənlərin isə yüksək ehtiyatlılıq nümayiş etdirmələri tövsiyə edilir. Qeyd etdik ki, Xarici İşlər Nazirliyi fərdi səfərlərin vəziyyətinə aydınlıq gətirilməsi məqsədi ilə İranın ölkəmizdəki səfirliyinə noto ünvanlayıb